Reklam fasiləsi bitdi, futbol saatı davam edir. İlk hissədə Kəpəz Qarabağ maçında yaşananlardan danışdıq. Növbə çatdı digər oyunlara. Sözsüz ki, mərkəzi oyunlardan biri də Neftçi və Xəzər Lənkəran arasındaydı. Böyük oyun idi və bu oyunda Neftçi qalib gəldi. Öncəkilərdən heç də geridə qalmayacaq və beləliklə Xəzər Lənkəranın topa toxunuşu ilə maç başlayır. Dəfə Araz Abdullayevin zərbəsi birbaşa qapıya. Orxan Sadıqlı bəxti gətirdi bu episodda Orxan Sadıqlı. Həqiqətən də yaxın güncə göndərdi topu Araz. Toşakoz da ona şans vermədi. Cavidin ötürməsi aniyyət önünü açır. Sağa göndərdi. Eyşan Abdullayev zərbə vurmaq lazımdır. Nəhayət ki qapıya Eyşan amma. Çox bu bucağı daraltdı. Hakim artıq işarəsini verib. Rəhman Hacıyev, Rəhman topu bıraxdı. Araz Abdullayevin qapıya birbaşa zərbəsi. Həqiqətən də bu zərbəyə bu cür reaksiya vermək lazım idi və bu zərbə ilə də, bu mükəmməl zərbə ilə də 4-cü hakim Nail Nağıyevdir. Orxan Səfiyaroğlu yaxşı keçdi Ailton'a, zərbədə çatsa da vur, qapı qarşısı ötürmə, Xəzər Lənkəran cümə qorulur. Daha bir zərbə və görək qapıya dəyik zərbə olacaq mı? Növbəti zərbə və bu dəfə də Aqil Məmmədov. Xəzər Lənkəran bu maçda ən real qol epizodu, hətta ümumilikdə hər iki komandanın ifasında ən real qol epizodu, baxın təkrara, cərimə meydançasına daxil oldu Aqil Məmmədov və orada ayaq qoyan futbolçu. Araz Abdullayev cərimə meydançası istiqamətini ötürmə alacaq. Top geri qaytarılır, Rəhman Hacıyevin qapıya zərbəsi. Orxan Sadıqlı. İki möhtəşəm hərəkət. Çox maraqlı bir epizod. Hücumda yer alır və Rəhman Hacıyev geriyə. Uzaqlı zərbə. Vüqar Bəybalayev və bu dəfə Aqil Məmmədov da həyəcanlanmağa vadar etdi bu futbolçu. Oyunun 82-ci dəqiqəsi. Meydana sonradan daxil olmuş futbolçu. Yenidən Aniyyət topu qəbul etdi. Aniyyət cərimə meydançasında ötürməsi Eyşan Abdullayev. Qapıya daha bir zərbə məzəl! Eyşan Abdullayev! Oyunun 86-cı dəqiqəsində Neftçi hesabı açır. Eyşan Abdullayevin qolu Neftçi 1-0 hesabı ilə öndədir. Bugün yaxşı oynayan, sona qədər müqavimət göstərən Neftçi Xəzər Lənkəran yalnız 86-cı dəqiqədə qapısında qol görür və qolun müəllifi Eyşan Abdullayev olur. 1-0. Neftçi Xəzər Lənkəranla maçda hesabı açır və hər şey necə baş verdi. Rəhim Həsənov oyunun başa çatdığını bildirir. Bu dəfə Neftçi Xəzər Lənkəran maçında Neftçi minimal hesabla qələbə qazanır. Bəli, Neftçi Xəzər Lənkəran üzərində qələbə qazandı yeganə qolla. Tahir bəy, bu oyundan yəni danışacağıq, amma bir məqam da var idi. Bu da Elnur Cəfərovla bağlıdır. Belə ki, onun digər kluba, xarici kluba keçmək şansı var idi. Amma hələ ki, görünən odur ki, Elnur Cəfərov Azərbaycanda qalacaq. Bununla bağlı Xəzər Lənkəran klubuna müraciət etdik. Son durumu öyrənmək üçün yəni Hüseyin Cəbrayıloğlunun açıqlaması var. Onu sizə təqdim edək, ondan sonra danışarıq. Bəlli səbəblərdən klub tərəfindən futbolçunun transferə çıxarılması məqsədə uyğun hesab edilmişdi və bu barədə rəsmi məlumat da verildi. İlk olaraq qeyd edək ki, Elnurun 2018-ci ilin yayına qədər klubla qüvvədə olan müqaviləsi var. Öncə Qarabağ Futbol Klubu tərəfindən təklif gəldi və bu təklif klubu qane etdi. Lakin futbolçunun imtina etməsindən sonra keçid baş tutmadı. Daha sonra isə Serbiyanın Radnički klubu bizimlə əlaqə yaratdı və müəyyən təklif irəli sürdü. Orada transfer pəncərəsi 12 fevrala qədər açıq idi. Lakin serblərin təklifi bizi qane etmədi. Çünki serblərin təklifi yetərincə cılız və bəsit düşüncəyə hesablanmış təklif idi. Bu səbəbdən bu keçid də baş tutmadı. Hazırda transferə çıxarılan digər futbolçu Kamran Abdullazadə kimi Elnur Cəfərov üçün də əvəzedici heyətdə tam şəkildə məşq etmək və oyunlarda iştirak etmək üçün şərait yaradılıb. Futbolçuya yazılı sürətdə bildiriş də göndərilib. Amma hələ ki, Cəfərov komandanın düşərgəsinə gəlməyib. Bəli, bu Xəzər Lənkəran klubunun mətbuat katibinin, yəni klub rəsmisi kimi açıqlaması idi, yəni klubun adına açıqlaması idi. Ceyon, ötən verilişdə biz, yəni Ceyon Sultanov da buradaydı, daha doğrusu Samir Məsimovun Sloveniyaya gediş şansı var idi və bu məqamı bir daha qabartmağa, yəni biz azərbaycanlı futbolçunun ölkədən kənara çıxması üçün çalışdıq, yəni ən azından buna şərait yaratsınlar, Neftçi də sağ olsun ki, yəni elə bir şəraiti yaratdı onlar üçün. İndi elə bir durum yaranıb. Fərq var mı səncə bu durumlarda? Yəni Elnur Cəfərovun da çıxmaq imkanı var, amma klub tərəfindən hər hansı bir rəsmi müqavilə gözlənilir, rəsmi təklif və yaxud müəyyən məbləğ. Fərq ondadır ki, Samir Məsimov Neftçinin yetirməsidir. Neftçi onu Rusiyadan gətirmişdi, Lokomotivin yetirməsidir və
şərait yaratdılar, o getdi. Neftçiyə də buna görə alqış düşür. Burada fərq ondadır ki, Xəzərlənkiranın haqqıdır pul tələməyə, yəni 30 min dolar, yəni 50 min manata yaxın təxminə pul edir, haqqıdır. Çünki Elnurun üzərində çox əziyyətləri var. Sadəcə məsələ bundadır ki, artıq görürəm ki, mənim Xəzərlənkiranın Elnurdan prinsip aparır və sanki futbolçu arada bu iki tərəf arasında bir rabitəsizliyi var. Elnurun yeri əvəz edicilər deyil. Açıq danışaq. Neftçiyə qarşı Elnur Cəfərov meydanda olsaydı, bəlkə də Elnur fərdi cəhətdən biz bilirik də. Yəni, 2 nəfəri, 3 nəfəri keçə bilən bir futbolçudur. Bəlkə də Xəzər Lənkəran həmin oyunda uduzmayacaq idi. Yəni, bu Lənkəran üçün çalışacaq idi. Ya qolu pası verəcək, ya qolu vuracaqdı. Mənə görə Xəzər Lənkəran yəni, futbolçu ilə prinsip aparmamalıdır. Ümumiyyətlə, Elnur Cəfərov və ya Kamran Abdullazadə bunlar aylardır verilməyən pullarını istəmişdilər və haqlıydılar da o məsələdə. Yəni, prinsip aparmamalıdırlar. Prinsip aparacaqlar Xəzər Lənkəranın da ziyanlı olacaq. Elnurun da ziyanlı olacaq. Yəni futbolçuya şərait yaratmaq lazım. Ümumi Azərbaycan futboluna ziyan olacaq. Bir qədər əvvəl müqayisə olundu Samir Məsimovla bağlı. Bir qədər fikrimi bildirim. Bəli, Samir Məsimov Neftçinin yetirməsi deyil idi. Amma bilirsiniz ki, klublar komitəsi, ondan sonra AFFA icraiyyə komitəsi gənc futbolçuların maaşlarının aşağı salınması ilə bağlı mən də bu qərarı dəstəkləyirəm. Namiq Ələsgərov da əyləşib burada. Bizim gənc futbolçular bəzi klublar tərəfindən haqq olunmayan onlara vəsait verirdi və bugünkü gündə krizis dönəmidir və bu krizisdən qabaq bu qərar qəbul olunmuşdu. Bugün də geniş azarkeşlərimizin məlumatı olmaya bilər. Neftçinin də Sloveniya klubu ilə danışıqları bir qədər ağır gedirdi və AFFA-nın bu işə müdaxiləsindən sonra birbaşa AFFA-nın baş katibi Elxan Məmmədov neftçi rəhbəri ilə bu məsələni, münasibəti qurandan sonra son məqamda Samir Məsimov getdi və qeyd etdiyiniz kimi də neftçi də sağ olsun ki, bunu buraxdı və nə qazandı? Ən azından 3-4 aylıq maaşın, yəni 10-15 min qazandı, amma udan kimi oldu, Azərbaycan futbolu oldu. Samir Məsimov da Damjali'nin baş məşqçisi və idman direktorunun fikirləri ona gətirib çıxardır ki, Samirdən çox razıdırlar və elə Namiq də burada eləşib. Tez bir zamanda Namiq də 21 yaşlı futbolçudur, ölkədən çıxmalıdır. Mən elə onu demək istəyirəm, Tay bəy. Buyurun. Namiq, plan səncə, yəni belə bir həvəs, istək deyək, varmı Namiqdə? Yəni, bu təbii ki, efir xatirinə yəni, deməzsəm, mən əminəm buna. Hədəf varmı? Çünki 21 yaşım var artıq. Bu, düzdür, biz öyrəşmişik gənc-gənc deyək. Amma artıq yəni, müəyyən bir pik vaxtına gəlirsən. Ölkədən çıxmaq kimi bir planın, hədəfin varmı? Əlbəttə ki, var hədəfim. Mən istəyərəm ki, mən də xaricdə oynayım, Avropada oynayım. Yəni, hal-hazırda mənim Qarabağda müqaviləm var. Yəni, il yarım hələ müqaviləm var. Yəni, istəyərəm, təklif olsa, yaxşı bir təklif olsa, normal bir klubdan. Mən istəyirəm ki, Avropada oynayım. Və fikrimi tamamlayayım. Elnur Cəfərov məsələsi. Xəzər Lənkəran klubu mənə eləyədi ki, bugünkü gündə nə iddiası qalmayıb Avroliqada oynamağa. Ən böyük Xəzər Lənkəran azarkeşi üçün öz yetirmələri Elnur Cəfərovun Avropaya gedməsi ən böyük hədiyə ola bilər və fərqli yanaşmadır. Biz vaxtı ilə Tərlan Quliyevi Qarabağa verib 100 min qazanmışıq. Xəzər Lənkəranın Qarabağa keçəcəkdirsə əgər 100 yox 200 min istəməsi də mən buna normal yanaşıram. Bəli. Amma söhbət Avropaya getməsindən gedir və məncə 40-50 min vəsaitlə Xəzər Lənkəranın yarası sağalmaz və fədakarlıq göstərib Lənkəranlı bir futbolçunun öz yetirmələrinin Avropada oynaması üçün Azərbaycan futbolu adına gözəl bir şey ola bilər və qarşılıqlı diyaloq şəklində bu həll olunsa, bir daha vurulayıram, Azərbaycan futbolu ancaq bundan qazana bilər. Biz yəni, keçən dəfə də onu vurguladıq ki, əgər hər hansı bir daxili transfer olsa, tam haqqı çatır ki, həmin insanların, yəni ümumiyyətlə klub o transferin reallaşmasına mani olsun, amma ölkə futboluna, Azərbaycan futboluna xidmətdən gedirsə, məncə Xəzər Lənkəran o qədər düşməyib ki, hər hansı bir 30 minə, 40 minə görə, yəni belə aciz vəziyyətdə qalsın, buna dəstək vermək olardı və şəxsi fikrimdir. Gələcəkdə qazanmaq olar, necə ki Neftçi 10% yəni Damjali-dən gələcəkdə transferdən ola bilər. Yəni gələcəyin məsələsi indi futbolçular üçün şərait yaratmaq lazımdır ki, Avropaya getsinlər. Bu oyunla bağlı bəyək bir sualı vermək istəyirdim Namiqə. Namiq,
Kəpəz də Avro kuboklara oynayır. Əgər mövsümün sonunda, bir də mövsümün sonuna qədər müqavilən var, hədəf ən az ölkə daxilində, əgər təbii ki, təklif olmasa, Qarabağa qayıtmaq var mı elə bir təklif? Var hədəf, yəni belə danışılıb ki, yəni mövsüm sonunda qayıdacam, amma hələ bilinmir də, indi görür, bəlkə Avropaya gedəcək Kəpəzlə, Avroliqaya. Yəni hələ də bir şey fikirləşməmişəm. Yəni düşünürsən mi, yəni təklif gəlsə bəlkə istəsələr Qarabağ yenidən sənin haqqı var. Yəni o heyətdə artıq yəni qaydan namik o heyətdə düşə biləcəyəm o Qarabağın heyətini. Yəni məncə çalışıb düşə bilərəm, yəni məncə niyə düşmürəm. Namik Qarabağın heyətinə yox. Avropa klublarının heyətinə düşmək lazımdır və Bakının yetirməsən Ceyhun bəy də bir qədər əvvəl vurğuladığı kimi Elnur Cəfərov ilə bağlı Azərbaycandan nə qədər gənc futbolçularımız tez çıxsa bir o qədər də millimizə futbola xeyirdir və Prasniçkini də qeyd edərdim Kəpəz Qarabağ oyununa baxıb belə Namiki də start heyətində oynatdı. Yəni Fox'un dönəmi deyil. Bu baxımdan gənc futbolçularımız üçün də bu yol açılıb və bundan istifadə etmək lazımdır. Ceyhun, oyunla bağlı nələri qeyd edə bilərsən? Ümumiyyətlə Neftçi qalib gəldi, amma yəni eyni zamanda Xəzərli Ənkəranın da mübarizə əzmini vurğulamaq lazımdır məncə. Yəni belə deyək, gərgin bir oyun keçdi və son dəqiqələrdə Neftçi qalib. Sənan, yəni bütün şərtlər oyundan əvvəl deyirdi ki, Neftçi qələbə qazanacaq və çox rahat qələbə qazanacaq. Birincisi öz meydanında oynayır, ikincisi heyətlər müqayisəyə gəlməz dərəcədə fərq var. Yəni Neftçinin indiki heyətinə Xəzərli Ənkəran sadəcə müqayisə eləmək mümkün deyil. Amma oyun nəyi göstərdi? İlk hissədə bəli, Neftçinin üstünlüyü var idi və mən bu üstünlüyü Xəzərli Ənkərandakı futbolçuların o təlaşına, təcrübəsizliyinə bağlayıram ki, çünki əksəriyyəti bu cür səviyyədə oynamamışdı. Mən buradan Elbrus Məmmədov Xəzərli Ənkəran baş məşqçisini təbrik edirəm. Kişi adamdır, çox yaxşı məşqçidir. Artıq ikinci dəfədir ki, komandanı ən pis vəziyyətdə götürür, sinəsini qabağa verir. İlk dəfə Toşak gedəndən sonra və ikinci dəfədə bu qışda məlum transfer qadağası verəndən sonra. Mən oyuna baxırdım. Həqiqətən deyirəm ki, Xəzərli Ənkəranın əksər futbolçularının adlarını eşitsən belə, oyuncuların yəni, tanımırdım. Bəzilərinin 16 yaşı var. Baxın, Asif Mirilli illərdir yoxdur. Yəni Interdən sonra bu insan enişdədir. Birinci divizyondan gəlib. Vaqif Güləliyev çox əzimkar futbolçudur. Yəni bunu hardan tapıb gətiriblər və eləcə də başqa futbolçular var deyək ki, Orxan Səfərovoğlu 1-ci divizyondan gəlib, İbrahim Qədirzadə, Yusif Həsənov baxırsan cılız bir uşaqdır. Standart vəziyyətlər zamanı Neftçinin futbolçuna yanaşı gəldi Denizdən, insan gülməyə gəlir də. Elə bil ki 17-15 liqasından gəlib Premier Liqada oynayır. Yəni ona görə Elbrus Məmmədova əhsən düşür ki, bu cür döyüşkən bir komanda yaratdıq. Xüsusilə ikinci hissədə Xəzərli Ənkəran mübarizə baxımından zərrə qədər uduzmadı Neftçiyə. Sadəcə bəzi kiçik təfərrüatlar oyun planını həll elədi ki, bəzi futbolçuların ustalığı, yəni Elşən də ki, həqiqətən qarşı salınmaz və gözəl bir bu oyunda Kəpəz Qarabağ olduğu kimi bu oyunda optimal belə deyim, nəticəsi bərabərliyə idi və Elşən Abdullayevin o qolu. Bu iki qaldı Elbrus müəllimə və mənə gəlir ki, Xəzərli Ənkəran rəhbərliyi uzun müddətli ona şans verməlidir. Sözsüz sizinlə razıyam. Özünə doğrulduq bu insan. Sözsüz razıyam və pulsuz vaxta yox, komanda nə vaxtsa yaxşı günlərinə qayıtsa və bu günləri yada salıb bu məşqçiyə həmin vaxtı şans vermək lazımdır ki, usta təcrübəli, yaxşı futbolçularla da işləsin və özünü göstərsin. Bəli, Neftçi Xəzərli Ənkəran oyununda yaşanan epizodlara keçid alaq, mübahisəli epizodlara keçid alaq. Tarih bəy, burada nə baş verir? Mən əvvəldən başlayaq. Əli epizodudur burada. Bu epizodu biz niyə seçdik? Çünki bunun sonrakı epizodlarda bu çox önəmli olacaq. Fikir verin. Dayandırır oyunu, yəni əl fikir işarəsi. Burada. Bəli, əl işarəsi top qap xəttindən çıxır və bu epizodda Rəhim epizodu saxlayır və haqlı saxlayır, eləmi? Yəni oyun davamını gələndə mən bunu bildirəcəm. Onda küm zərbəsi də verə bilər burada, amma Nodarın əlinə top dəydiyinə görə epizodu saxlayır və cərməni verir. Siz digər epizodu vermisən, keçək. Rəhim bəy, yaxşı eləmisən. Keçək digər epizodlara. Və deməli, bəli, buyurun. Ondan sonra həmin Nodar fikir verin. Bu epizodun bir də davamı gəlsin. Evet. Artıq cərmə meydanında epizodu saxlayaq. Cərmə meydanında mən sual verirəm. Bundan öncəki epizodda cərmə meydançasından kənarda əllə oyuna görə həmin Nodara görə cərmə verən Rəhim Həsənov bu epizodda bəs nəyə görə cərmə meydançasının içində olan epizoda
11 metrəli cərimə zərbəsi vermir, oyunu bırakır. Fərq nədir? Fərq bu xəttdir. Fərq varmı məyər? Mən sual verirəm sizə, hansı epizod daha açıqdır sizcə? Məncə qonaqlar da fikirlərini bildirə bilərlər. Yəni, rahatsızmı epizodla, yəni penalti verilməli idi mi? Yəni oyun ərzində mən Tahir müəllimə haqlıyam ki, qərarlarında ikili standartlar var. Amma istənilən halda bu epizodda penalti təyin eləməməyinə məncə hakim düz elədi. Çünki çox rahat, ucuz bir penalti olardı. Bir daha vurğulayıram, müqayisə edirəm. Oyun yozma hakim tərəfindən eyni olmalıdır və 5 dəqiqə ərzində bir epizoddan nodara görə künc zərbəsi verirsənsə, onda bu epizodları biz başqa cür şərh edərdik. Yox, epizoda verirsənsə, bunun da deməli burada da 11 verməlisən. Digər bir əli epizodu var idi, həmin oyundan idi, üzr istəyirik. Baxaq, həmin epizodda nələr yaşanır. Yəni, burada necə davranmalı idi? Daha bir əli epizodu var. Sizcə, burada təbii vəziyyət demək olarmı oyunçunun əlinin? Yəni, ümumiyyətlə, məncə oyunçu öz əlini belə görmür, arxadandır. Amma bir daha vurğulayıram, mən bu epizodları birinci epizoda elə belə xahiş etmədim ki, çıxarılsın. Hakim bir mənalı şəkildə, meydanda yozumu eyni olmalıdır. Nəinki başqa-başqa hakimlər olsa, yenə də bəraət qazandırmaq olar. Eyni hakimin eyni epizodlara fərqli yanaşması bu doğru bir mənalı deyil. Şəkildə doğru deyil və FIFA referisi içində bu yaraşmayan səhvdərdir. Tahir bəy, Qəbələ-Sumqayıt oyunu haqda danışmağa təəssüf ki, vaxtımız olmadı, amma çox orada da mübahisəli epizodlar var. Həmin epizodları birbaşa sizə təqdim edir. Offside epizodudur. Bunu bir qədər də bu epizoddan, yəni burada da burada saxlayaq epizodu. Burada saxlayaq epizodu və qaytaraq bir saniyəlik qaytaraq epizodu. Biraz da qaytaraq zəhmət olmasa, vaxtımız nə qədər dar olsa da bir qədər zəhmət olmasa. Çünki ümumiyyətlə Rəvan bu oyunun baş hakimi, oyun başlayandan oyunun ipini bıraxdı. Əgər Gəncədə Ömərin oyunu, meydançı amili qeyd etdiyi, oyunun prinsipiallığını daha üst səviyyədə idi, çox kobud səhvlər var idi, amma ideal meydança. İki komanda da bir-birindən futbol oynayırlar və belə bir oyunda, hanı burada oyundan kənar vəziyyət? Və bunun davamı olaraq tək-bətək deməsi. Nə baş verir? Birbaşa Zec, nəinki tək-bətək çıxır, ümumiyyətlə qolunu vurur. Davamı gəlsin epizodun, qoldur bu. Sadəcə offside qərarı veriləndən sonra reaksiya verir. Fərq etməz. Qol ehtimalı böyük idi bəli. Yəni, burada fikir verin. Birbaşa səlahiyyətlə tək-bətəkdir və qolunu vurur. Və qol sayılmır. Əgər Qəbələ bu oyunda qalib gəlməsəydi, nə baş verəcəkdir? Keçək başqa epizoda. Üç oyuncu cəzalanacaqlar. Burada Vaqif Cavadovun epizodudur. Sarı kobud. Təkrarı gəlsin. Təkrarı gəlsin. Təkrarı gəlsin, top ardadır və Vaqifin əyəqi ardadır. Birbaşa sarı vərəqədir və ümumiyyətlə bu oyunu gənc hakim kimi onlara şans verirlər. Əliyar cəzalı, Fariz Yusufov cəzalı, açıqlamasalarda üç oyunda təyinat vermirlər. Orxan ümumiyyətlə bilinmir, hakimliyə qayıdacaq, qayıtmayacaq. Hakim də yoxdur, bunları da indi cəzalandırın, ondan sonra onları qaytararsınız, sonra bunları cəzalandırarsınız. Belə hakimliyə münasibət olmaz və nə yaxşı ki, komandalar bir-birinə olan münasibətləri normaldır ki, hakimlər üçün hələ ki, bunu keçirlər, davamı Allah qorusun. Birbaşa, yəni minimum sarı bərəqədir burada, yəni söhbət ola bilməz. Digər epizoda keçid alaq, üçüncü epizodda nələr baş verir, burada Əl epizodudur, sarı vərəqə göstərilir. Bir qədər əvvəl qeyd etdiyim kimi bir mənalı yozum yoxdur. Bundan öncəki epizodlarda biz yadıza salım Zirənin epizodlarını müzakirə edirdik və burada da Amidin kəskin baş hakimə etirazı var və fikir verisimində Amid kəskin etirazını bildirəcək. Sual verirəm burada, Amidin topun məsafədə yoxdur. Görürmü ümumiyyətlə topu? Özün qoruyur və bir qədər açıq olsa da belə, Amir özün qoruyur, oyun məsafəsidir. Rəvan, topun qabağında dur, görün bu məsafədən sən əlini çəkə bilərsən mi topdan? Və
oyun ərzində bu tipli bir mənalı yozum hakimlər tərəfindən olmadığına görə böyük bir problemlər yaşanır. Nə yaxşı ki, yenə dediyim kimi, haqlı olaraq Qəbələ, onsuz da son oyunlarda hakimlikdən narazı idilər. Bu oyunu qalibiyyətlə bitirdilər. Amma axırda Sumqayıtın da nə epizodları var idi ki, etsə də bitə bilərdi. Yəni, Qəbələnin son məqamında çempionluğu oynayan Qəbələnin haqqı yeyilə bilərdi. Və hakimlərin... Sonuncu epizoda baxaq, Tahir bəy. Baxaq, sonuncu epizoda da baxaq. Görək nələr, hansı qərar verilməkdir. Burada Cəmildir. Yəni, bu epizoda ümumiyyətlə baxmağa dəyərmi? Bir, iki... Hələ üstə gəldi, yaxşı ki, ringdək kimi son zərbəni aşağıda vurmadı. Bu, birbaşa qırmızı vərəqədir və bir daha vurguladığım kimi oyunun son dəqiqələri gedir. Bu epizoddan sonra fikir verin. Aydındır, Tahir bəy. Burada epizodlar artıq bitdi. Bəli, keçdik son sujetimizi anons etdiyimiz kimi Maris Şirovdan futbol saatində şok açıqlamalar var. Onu həmin sujeti sizə təqdim edərək sağollaşırıq. Hər şey yaxşıdır. Özüm biznesim var. Özüm belə İzmirdə yaşayıram. İzmirdə evim var. İzmirdə qalıb. Gedirəm, gəlirəm tez-tez. Bir iki üç dənə təklif var. Allahın izni ilə may ayında məni təzədən futbola görəcəksiniz. Futbolsuz özümü təsəvvür edə bilmirəm, amma düzdür. Biraz istirahat lazım idi mənə ki, biraz toparlanım eləyim. Və inşallah yaxşı olacaq hər şey. Demək ki, yəni söz söhbətlər gəzirdi ki, Mahir karyerasını bitirib, karyerasını bitirməmişsən və hələ futbol oynamağı özündə güc hiss edirsən. Əlbəttə güc hiss edirəm. Ona görə ki, bir iki gündə Azərbaycan çempionatı baxıram, vallahi görürəm ki, elə mən məşq eləməyə çıxıb oynaya bilərəm Azərbaycan çempionatında. Özünüzdə şahid olursunuz. Ona görə də elə 1-2 ilim var da, 1-2 il istəyirəm oynayım, ondan sonra futbolla qutaram. İndi alınsa oynayacağam, alınmasa da ki, Allah, hər şey Allahın əlindədir. Alınsa lap yaxşı olar. İstəyirəm 1-2 il də oynayım, ondan sonra qutarım. Görək inşallah. Mahir, çempionat bir xeyli problemlər var çempionatda. Klubların maliyyə dayaqları zəifləyib. Ümumiyyətlə, çempionat kənardan necə görünür? Yəni, hansı komandanı belə deyək də çempionluğa şansı görürsən? Çempionluğa şahsı bir üçün özümüz də görür ki, Qarabağ komandası liderdir. Təəssüflər olsun ki, bir günkü gündə Neftçi komandası 6-cı yerdə gedir. Bizim vaxtımızda komanda yaxşı idi. Neftçi komandası bu günə qoyublar. Fox necə bir insan idi? İnsan kimi və məşqçi kimi? Bizə necədir? Fox Azərbaycana birinci gələndə Fox bizə çox böyük hörmət edirdi Azərbaycan vətəndaşı. Fox görür ki, Azərbaycanın elə Azərbaycanın torbasını tikir. Ondan sonra qanaət ikəli, mən niyə şey eləməliyəm, mən niyə bunlara hörmət qoymalıyam, bu bir. İkincisi, Fox futbolcunun qədrini bilirdi. Fox'a deyirdin ki, Fox deyir ki, mənə Almanya'da zbor lazımdır, nəxadə deyirlər ki, hə, düz deyir. Amma birinci gündə o şəraiti yaratmırlar. Biz nədir məsələn? Ona görə də Fox mənə gəlir ki, Fox dahidir. Ona görə ki, həm dünya çempionudur, həm Avropa çempionudur. Bir insan ki, Bekimbarinə oturub bir stolda kofi içir. O necə ola bilər? Biz nə demək istəyirəm? Ona görə də mənə üçün, yedə deyirəm, Fox mənə üçün bir nömrədir. Ona görə mən Fox'un vaxtında 6 il bir məşqçi ilə çalışmaq asan iş deyil. Ona görə o kim ki deyirdi, Mahir. Əgər Mahir intizamsız futbolçu olsa, Alman kimi bir məşqçi intizamsız futbolçu heç vaxt millidə saxlamaz. Biz nə demək istəyirik? İstəyirik yaxşı oyunçu olur, istəyirik nə oyun. Ona görə ki, özümüz də şahid olmuşuq ki, o vaxtı Avropa çempionu olanda Bert Fox Mateus kimi futbolçunu Avropa çempionatına aparmadı. Ona görə də Fox Azərbaycana gəlmiş, keçmiş ən güclü legionlərdən biridir. Bir şey var ki, o bir azından oyunlar var ki, birə-bir qoyurdu. Hə, onda öcə o hiss edin ki, köynə futbol stilindədir, o neçənci ildə onda var idi. İndi elə şey yoxdur, ancaq zonanda qarşılayırsan. Ondan başqa mən heç bir məşqinin o köynə məşqlər görməmişəm, valla. Fox'la yollarımızı ayırmaqla biz düzmə elədik, yoxsa hələ Azərbaycan futboluna xeyir verə bilərdik? Bizə necədir? Fox'un özü getdi. Gördük ki, Fox'un özü görür ki, Azərbaycan futbolu ilə bundan artıq nə eləmək olmaz. Real danışmaq lazımdır. Mən Fox'un vaxtında mən deyirdim ki, bizə bu legionlər lazım deyil.
Saim Dattan'ın bir-bir. Ufuk Budak idi. Cihan Özkara idi. Əli Göktəmir idi. Rüfət Dadoşov idi. İndi olan içində biraz Rüfət Dadoşov. Sonra Ertem nə idi? O isim yadından çıxıb. Bir haradasa bir 8 dənə futbolçular var idi. Mən onları deyirdim ki, bunlardansa öz futbolçularımız olsa yaxşıdır. Nəyə görə deyirdim? Bir söz biz 6 il bizimlə çalışdı. Haradasa 6 il ərzində 10 dənə Azərbaycan futbolçusunu götürüb bizim içərimizdə əgər yetişdirsəydilər, bir dənə mən deyirəm 10 dənə futbolçudan 2 dənə Azərbaycanlı, 3 dənə Azərbaycanlı futbolçunun bəhrəsini görə bilərdik. Mənə deyirdilər ki, niyə elə deyirsən? Malalacına. Mən malalaya bilmirəm abi. Birinci gün də Mahir Şirov sözün düzün deyir. Mahir Şirovu xoşlamırlar. Gələ mən yalan deyəydim ki, onda Mahir indi bugünkü gündə də Azərbaycanda Mahir kral kimi də elə futbolunu oynayırdı. Bildiniz necə? Amma mən o mənim təbiətimdə elə şey yoxdur. Bildiniz mən nə var sözün düzün deyirəm. Yəni onlar hiss edirdilər ki, siz onları xoşlamırsınız. Onlar hiss edirdi yəni ki, onlar almanca danışırdı. İndi istər-istəməz onların öz qrupu vardı. Bizim öz qrupumuz vardı. Bugünkü gündə o futbolçular yoxdur millidə. Mən ona təəssüf. Nazarovdan başqa. Nazarovdan başqa. O Nazarovdakı axırınızda da tapdılar, çıxartdılar. O yoxdur. Niyə yoxdur? Mən niyə yoxdur? Yəni siz buna, bu futbolçulara pasport vermisiniz. Bu futbolçulara pasport verirsə niyə yoxdur futbolçular? Niyə çağırmırsınız?